Bu çətin vaxtlarda, indi biz zarafat eləyirik, gülürük, doğrudan da çox çətin bir. Sağ olun, bu insanları heç olmasa bir saatlik, iki saatlik də olsa ürəklərini açırsınız. Biz də bax, hər bir vətəndaşın borcudur ki, bu çətin vaxtlarda kim nə bacarır? Deyir ki, varım verən utanmaz. Bəli, əhsən. Kim nə bacarır? Hətta bir o xoş söz də, bir o necə deyərlər, o da bir xeyr-qaxlıqdır. Peyğəmbərimiz deyib ki, bir xoş sözdə, xoş sifətdə o da bir sədəqədir. Mütləq. Məsəl üçün, yəni kim nə bacarır? Yəni, əlindən gəlirsə eləməlisən. Hə, ay sağ ol da. Bacardığımı geri əsirgəməyəsən. Biz sizə sonsuz təşəkkürümüzü bildirik. Mən sizə təşəkkür eləyirəm. Gördüyünüzü xoş elədik.